şəxsin halına ki, onun adı dillərdə diri qala, ehtiram və rəhmətlə yad ola. Bu sözləri görkəmli ədib Əbdürrəhim bəy Haqverdiyev hələ ilk nəsr nümunələrindən birində, ata və oğul hekayəsində qələmə alıb. Bura Nizami Gəncəvi adına Ədəbiyyat Müzeyində Haqverdiyevin şəxsi əşyalarının saxlanıldığı guşədir. Burada onun stulu, yazı dəsti və məharətlə ifa elədiyi fleytada saxlanılır. Bu əşyalar Haqverdiyevin ailəsi tərəfindən 1960-cı ildə Ədəbiyyat Müzeyinə bağışlanılıb. Təvəllüdüm 1870-ci ilin may ayının 17-ci günündə Şuşa şəhərinin 20 kilometrliyində Ağbulaq kəndində anadan olmuşam. Atam Əsəd bəy və anam Hüsnü Cahan xanımdır. Əbdürrəhim bəy Haqverdiyev özü haqda yazdığı tərcüməyə halda bu cümlə ilə başlayır. O, nəslinin, atasının şəxsiyyəti, sosial statusu haqqında ətraflı məlumat verməsə də, babası, atası, əmlərinin savadlı, marifçiliyə meyilli bəylər olduğunu, atası Əsəd bəyin Şuşa prokurorluğunda məsul vəzifə icraçısı kimi çalışdığını arxivdə qoruyub saxladığı sənədlər məktublarla təsdiq edir. Haqverdiyev körpə ikən atasını itirdiyindən əvvəl atasının əmsi, sonra atalığı Həsənəli bəy Sadıqovun himayəsində yaşayıb tərbiyə almışdı. Atalığı Əbdürrəhimi müasir ruhlu bir şəxsiyyət kimi yetişdirmək istəyi ilə Şuşada 1881-ci ildə açılmış dünyəvi elmləri tədris edən 6 sinifli real məktəbə qoymuşdu. Gimnaziya və lisey tipli tədris müəssisələrinin formalaşdırılmasında Çar hökumətinin əsas məqsədi Rus məmurlarla əhali arasında ünsiyyət qurmaq üçün tərcüməçilər, yerli inzibati idarələrdə çalışacaq etibarlı kadrlar yetişdirmək idi. Çar məmurları bu tip məktəblərə mümkün qədər daha çox erməni uşaqlarını cəlb etməyə çalışırdılar. Planlı şəkildə bölgəyə köçürülən ermənilərin uşaqları onlar üçün perspektivdə etibarlı kadrlar hesab olunurdular. Heç zaman ermənilərin yaşamadığı Şuşadakı realni məktəb beləcə erməni şagirdlərlə doldurulur, türk-müsəlman müdavimləri isə azlıqda qalırdılar. Əbdürrəhim bəy 1891-ci ildə Şuşada təhsilini başa vuraraq Tiflisdə bir saylı gimnaziyanın sonuncu, 7-ci sinifinə daxil olmuşdu. Onun ibtidai təhsili sənədlərin göstərdiyi kimi 10 ilə tamamlaması da həmin dövrdə türk-müsəlmanlara olan münasibətin nəticəsi idi. 1881-ci ildə Haqverdiyev kimi bu məktəbə qəbul olunan ilk azərbaycanlı şagirdlərdən biri, Əhməd bəy Ağaoğlunun xatirələri həmin dövrü daha yaxşı anlamağa imkan verir. O, məktəbdə təhsil alan cəmi 5 nəfər türk əsilli şagirdin daim ermənilərin zorakılığına məruz qaldığını yazır. Bu 5 adamın illərlə davam edən təhsili zamanı erməni uşaqlarından çəkdiklərini sözlə ifadə etmək imkansızdır. Tənəffüsdə biz 5 türk uşağı cəld tərpənib arxamızı divara dayamağı böyük bir fərasət hesab edirdik. Yüzlərlə erməni uşağı birdən üzərimizə hücum edir, birisi başımızdan papağı alıb atır, digərləri təpi ilə 4-5 altın qiymətində olan buxara dərisini torpaqlar üzərində yuvarlayırlar. Yoldaşlarımdan çoxu dayana bilməyib, məktəbi tərk etdilər. Son sinifə qədər türklərdən bir mən dayana bildim. Çox güman ki, dayana bilməyib məktəbi tərk edənlər içərisində Əbdürrəhim bəy də var imiş, amma o, yenə də bütün çətinliklərə rəğmən məktəbə qayıdaraq təhsilini başa vurmağa nail olmuşdu. Əbdürrəhim bəy Haqverdiyev tərcüməyə halında belə yazırdı. 1890-cı sənədə Şuşada və 1891-ci sənədə Tiflisdə realni məktəbi bitirib, ali təhsil üçün Peterburqa getdim. Peterburqda əvvəl yollar institutuna daxil olub və sonra bir para səbəblərdən oradan Darülfünunun şərq şöbəsinə keçib, 1899-cu sənədə ikmali təhsil alıb Qafqaza qayıtdım. Azərbaycan ədəbi bədii, elmi pedagoji, ictimai-siyasi fikir tarixinin görkəmli nümayəndəsi Əbdürrəhim bəy Haqverdiyev yazıcı, dramaturg, tərcüməçi, publisist kimi olduqca zəngin bir irs qoyub getmiş, bir müddət aktiv ictimai-siyasi fəaliyyət göstərmiş, diplomatik işdə çalışmış, universitetdə ədəbiyyat tariximizdən mühazirələr oxumuşdu.
Doğrudur, ömrünün axırlarına yaxın o da silahdaşı Mirzə Cəlil kimi yuxarı dairələrdə müəyyən mənada unudulmuş, etinasızlıqla üzləşmiş, özünə ögey münasibətdən incikliyini məktublarında dönə-dönə qeyd etmişdi. Lakin müasirləri, dövrünün tanınmış şəxsiyyətləri onun çox şaxəli fəaliyyətini hələ sağlığındaykən yüksək dəyərləndirmişdilər. Akademik Kraçkovski, Bartolt və onlarla başqaları ədəbi fəaliyyətinin 35 illiyi münasibəti ilə 1927-ci ildə yazıçıya göndərdikləri məktub və teleqramlarda ona məhz böyük yazıçı və alim kimi müraciət etmişlər. Onun şəxsi arxivində saxlanılan həmin məktublar Haqverdiyevin həyatını dərin tədqiq etməyə imkan verir. Görkəmli dramaturq Əbdürrəhim bəy Haqverdiyevin şəxsi əlyazmaları Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutunda şəxsi arxivlərin saxlancında bugünə dək qorunub saxlanılır. Şəxsi arxivdəki sənədlər 210 saxlama vahidi altında cəmlənmiş və 8 bölmədə qruplaşdırılmışdır. İlk bölmədə yazıçının əsərləri yerləşdirilmişdir. Bura yazıçının dram əsərlərinin, ssenari və librettolarının, hekayələrinin, tərcümə halının, tərcümələrinin əlyazma nüsxələri daxil edilmişdir. İkinci bölmədə yazıçının müxtəlif şəxslərə ünvanlandığı məktublar saxlanılır. Bu məktublar əsasən yazıçının bacısı oğlu Hüseyn bəy Mamayeva ünvanlanmışdır və bunlar ailəvi mövzudadır. Əsasən Şuşadan, Ağdamdan, Tiflisdən göndərilmişdir. Şəxsi arxivdə Haqverdiyevə müxtəlif qurumlardan, müxtəlif şəxslərdən göndərilmiş məktublar da saxlanılır. Bunlar əsasən Azərbaycan Teatr Muzeyindən, Səfa Maarif Cəmiyyətindən, Asəf Zeynallıdan, Süleyman Rüstəmdən, Hüseyn bəy Mamayevdan və digər şəxslərdən göndərilən məktublardır. Ədibin şəxsi arxivində sağlığında nəşr olunan kitablarının nüsxələri də saxlanılır. Aç hərflər, ayın şahidliyi və dağılan tifaq əsərləri bunlara nümunə ola bilər. Lakin dramaturqun şəxsi arxivində tamamlanmamış və ya sağlığında çap olunmayan piyeslərinin əlyazmaları da var. Nahaqqan piyesinin əlyazması şəxsi arxivdə saxlanılır. Bu piyesin əlyazmasının iki variantı şəxsi arxivdə saxlanılır. Birinci variant üzərində müəllif düzəlişləri çoxdur, yəni üzərində ixtisarlar edilmişdir. İkinci variant isə nisbətən səliqəlidir. Və onu qeyd etmək lazımdır ki, bu Nahaqqan əsəri haqqında Haqverdiyev özü tərcümə halında yazır ki, Tiflisdə olarkən Nahaqqan faciəsini mən Rusçadan Türkçəyə tərcümə etdim. Təəssüflər olsun ki, bu piyesin iki pərdəsini itirmişəm, üç pərdəsi əlimdədir. Arxivə nəzər saldıqda həqiqətən də bu piyesin üç pərdəsinin olduğunu görürük. Eyni sözləri, məsələn, Zibeydənin rüyası yaxud Möhumat qurbanı adlı piyes haqqında da demək olar. Bu piyes də sondan naqisdir. Lakin bu piyesin nə səbəbə, bitirmədiyini Haqverdiyevin heç bir qeydinə rast gəlməmişik. Görkəmli ədibin piyesləri, hekayələri, felyetonları daim diqqət mərkəzində olub. Lakin hansısa səbəbdən onun publisistik məqalələri tədqiqatlardan kənar qalıb. Əbdürrəhim bəyin arxivində saxlanılan əlyazmaları nəzərdən keçirdikcə, teatr şünas, dilçi alim, ədəbiyyatşünas mövqeyində yazılan məqalələri də görmək mümkündür. Haqverdiyevin Leyli və Məcnun dastanında Məhəbbət adlı ərəb əlifbası ilə yazılan avtoqrafik məqaləsində poema tədqiq və təhlil edilir.
Tədqiqatçılar uzun illər boyu obyektiv və subyektiv səbəblərdən Haqverdiyevin ömür yolunun bəzi məqamlarının üstündən ya sükutla keçmiş, ya ötəri bəhs olunmuş, ya da ədbi müasirlərinə, dostlarına yazdığı məktublarında, məqalələrində və xatirələrində müəllifin özünə aid epizodik məlumatları olduğu kimi verməklə kifayətlənmişlər. Yazıçının özünün 1927-ci ildə qələmə aldığı və Tiflisə Yeni Fikir qəzeti redaksiyasına Əziz Şərifə göndərdiyi müxtəsər tərcüməyi halım və 1933-cü ildə yazdığı sonralar seçilmiş əsərlərinə daxil olan tərcüməyi halım tədqiqatçılara ipucu verir ki, Əbdürrəhim bəy Haqverdiyevin həyatının Tiflis dövrünə aid cəmi bir və ya bir neçə cümlədə ifadə etdiyi fikirlər və faktlar daha geniş şəkildə araşdırılsın və şərh edilsin. Ümumiyyətlə, təhlillər göstərir ki, Əbdürrəhim bəy Haqverdiyevin həyatının Tiflis dövrü, yəni 1916-cı ilin axırları, 1919-cu ilin fevralına qədər ki dövr yenidən hər tərəfli araşdırılmalıdır. Və bu araşdırmalar Əbdürrəhim bəy Haqverdiyevin əlimizdə olan bioqrafiyasının daha da zənginləşməsinə yardımcı olardı. Onu da qeyd edirlər ki, Əbdürrəhim bəy Haqverdiyevin ilk bioqrafı onunla ömrünün sonuna qədər çox böyük və səmimi dostluq münasibətlərində olmuş Əziz Şərifdir. Əziz Şərif yazıçının ona göndərdiyi müxtəsər tərcümə halı Əbdürrəhim bəy Haqverdiyevin ədəbi fəaliyyətinin 35 illiyi münasibəti ilə Tiflisdə keçirilən yubiley mərasim günlərində həm Yeni Fikir qəzetində çap etdirmişdi, həm də Tiflisdə rus dilində nəşr olunan Zarya Vostokha qəzetində bu barədə materiallar dərc olunmuşdu. Əziz Şərif yazır ki, yazıçının öz dilindən eşitdiyimə görə, onun bir çox əlyazmaları və ədəbi materialları 1916-cı ildə Ağdamdan köçəndən sonra arada itib batmışdı. Ədəbimizin Mirzə Fətəli Axundzadə kimi daimi məskəni yox idi. Müxtəlif vaxtlarda o, Peterburq, Bakı, Şuşa, Ağdam, Tiflis şəhərlərində yaşamağa və çalışmağa məcbur olmuşdu. Ancaq həyatının son illərini köçüb Bakıda qalmışdı. Bu köçəri həyat nəticəsidir ki, Əbdürrəhim bəy öz yazıları və materiallarını səliqə ilə saxlaya bilməmişdi. Maraqlıdır, ədib Ağdamdan köçəndən sonra arada itib batan bir çox əlyazmalar və ədəbi materiallar nələrdən ibarət olmuşdu? 1916-1919-cu illərdə Əbdürrəhim bəy Haqverdiyev Tiflisdə olduğu dövrlərdə bədii yazıcılıqla demək olar ki, məşğul olmamışdır. Bəzi tədqiqatçılar, o cümlədən Əziz Şərif qeyd edir ki, Əbdürrəhim bəy Haqverdiyev həmin dövrdə yazıcılıqdan daha çox ictimai, mədəni məsələlərlə məşğul olmuş, bu sahədə xüsusi fəallıq göstərmişdi. Və Əbdürrəhim bəy Haqverdiyevin əldə olan irsi sübut edir ki, dediyimiz həmin 3 ildə yazıçı cəmi 3 hekayə yazıb çap etdirmişdi. Həmşəhər pasportu, Röya və Mirzə Səfər hekayələri. Ümumiyyətlə, Əbdürrəhim bəy Haqverdiyev barədə danışılanda tərcümə halında göstərilir ki, bəzi onun əlyazmaları itib batıb. Bu barədə Əziz Şərif özünün xatirələrində yazır və söylədiyi fikirlərin hamısını da Əbdürrəhim bəy Haqverdiyevin şəxsən ona danışdıqlarına istinad edir. Amma zənnimizcə bizə elə gəlir ki, itib batmış əlyazmalardan bəhs edərkən bunu 1916 və 19-cu illərə aid eləmək olmaz. Bu çox güman ki, Əbdürrəhim bəy Haqverdiyev 1916-cı ilin dekabrına Tiflisə gələnə qədər Ağdamda yazdıqları ola bilər. Ümumiyyətlə, Tiflisdə Əbdürrəhim bəy Haqverdiyev Molla Nəsrəddin jurnalı, Qardaş köməyi məcmuəsi və cəmisi bir nömrəsi çıxmış Tartan Partan satirik jurnalı ilə əməkdaşlıq edibdir. Yazıçı özünün tərcümə halında həyatının bu 3 ilindən olduqca xəsisliklə bəhs etmiş, cəmi 9-10 cümlə ilə kifayətlənmişdi. Bu da təsadüfi deyildi. Tərcümə hallarını Sovet hakimiyyəti illərində qələmə aldığından ola bilsin ki, mürəkkəb 1916-1919-cu illərdəki həyat və fəaliyyətindən təfərrüatı ilə bəhs etməyi məhz siyasi baxımdan lazım bilməmişdi. Yazıçının əldə olan arxivinə əsasən, həyatının yalnız son 10 ilini, yəni 1920
1933-cü illəri əhatə etməsi də bir qədər düşündürücüdür. Bəlkə də Haqverdiyev 1920-ci il aprel çevrilişindən əvvəlki illərlə bağlı bəzi əlyazmalarının, məktublarının, sənədlərinin saxlanılması qayğısına bilərəkdən qalmamışdı. Bu ehtimalı Haqverdiyevin qeydlərindəki bəzi nüanslarda qüvvətləndirir. Məsələn, tərcümə-i halımda Cumhuriyyət dövründə Ermənistandakı diplomatik işlərdən geri çağrılmasının özünün xətti hərəkətinin hökumətin xətti hərəkətinə zid gəlməsi ilə bağlamasını da təsadüfə hesab etmək olmaz. Bunu yazıçının siyasi senzuradan yayınmaq istəyi ilə əlaqələndirmək daha doğru olardı. Teatrın Əbdürrəhim bəyin həyat və fəaliyyətinin çox böyük hissəsini əhatə etdiyini, bədii yaradıcılıqda daha çox dramaturgiyaya meyilli olduğunu teatr, dram sənəti haqqında yazdığı dəyərli tədqiqat işləri, məqalələri də sübut edir. Ədib Yeyərsən qazətini, Görərsən ləzzətini, komik dramı ilə qədəm bastığı, sonralar Dağılan Tifaq, Bəxtsiz Cavan, Pəri Cadu, Ağa Məhəmməd Şah Qacar kimi monumental faciələri, bir sıra irili xırdalı dram əsərləri ilə zənginləşdirdiyi milli dramaturgiyamızda yeni tendensiyanın müəllifi kimi tanınmışdı. Tarixi dram yazmağın məsuliyyətini tam ciddiliyi ilə dərk edən yazıcı Ağa Məhəmməd Şah Qacar dramı üçün aylarla həm İranda, həm Peterburq kitabxanasında material toplamaq, tarixi sənədləri araşdırmaqla yanaşı, işləyəcəyi materiala həm də bir rejissor duyumu ilə yanaşaraq, beşpərdəlik əsərə aktrisaların yoxluğu üzündən qadın personajı salmamış və nəhayət böyük bir xanədan hakiminin güclü obrazını yaratmağa nail olmuşdu. Əbdürrəhim bəyin rejissorluq qabiliyyəti və səriştəsi səhnə sənəti sahəsində onu virtuoz sənətkara çevirmiş, milli teatr tariximizin bilicisi, tədqiqatçısı kimi də yetişməsinə imkan yaratmışdı. Haqverdiyev təkcə Azərbaycan dramaturgiyasına ilklər gətirməyib, həm də bir çox sənət adamı üçün ilham mənbəyi olub. 1897-ci ildə o vaxt böyük bəstəkarımız Üzeyir bəyin Vur Tut 13 yaşı vardı. Şuşada Əbdürrəhim bəy Haqverdiyevin təşəbbüsü və rəhbərliyi ilə Leyli Məcnun məzarı üstündə adlı musiqili səhnəcik oynanılırdı. Səhnəcikdə Məcnun rolunu 36 yaşlı məşhur xanəndə Cabbar Qaryağdıoğlu canlandırırdı. Onu tarda Sadıqcan kimi tanınan Mirzə Sadıq Əsədoğlu müşayiət edirdi. Tamaşanı izləyənlər arasında Üzeyir bəy də vardı. O, səhnəciyə sona dək böyük maraq və həyəcanla baxır. Çox təsirlənir. Cəmi 10 il sonra, 1907-ci ildə Üzeyir bəyi Leyli və Məcnun operasını yazmağa həvəsləndirən də məhz həmin günkü unudulmaz həyəcan və təəssürat idi. Bunu sonralar o, özü də dilə gətirmişdi. Leyli və Məcnun operasının yazılışını mən 1907-ci ildə başlamağıma baxmayaraq, bu operanın yaranması fikri məndə hələ 1897-1898-ci illərdə 13 yaşımdaykən Şuşa şəhərinin musiqi həvəskarları tərəfindən tamaşaya qoyulan Məcnun Leylinin qəbri üstündə musiqili faciəsini görərkən oyanmışdı. 1908-ci ilin yanvarında yalnız Azərbaycanın deyil, bütün müsəlman şərqinin ilk operası Üzeyir bəyin Leyli və Məcnunu Bakıda Hacı Zeynalabdin Tağıyev teatrında birinci dəfə səhnəyə qoyulur. Bu tamaşada orkestrin idarəçiliyi Əbdürrəhim bəy Haqverdiyevə tapşırılır. Yazıcı öncə bu çətin işi üzərinə götürmək istəməmişdi. Lakin Üzeyir bəyin israrlarından sonra razılaşmışdı. Böyük bəstəkarımız onun musiqi duyumuna və biliciliyinə güvənirdi. Əbdürrəhim bəy də bu işin öhdəsindən məharətlə gəldi. Onun nəinki Azərbaycan ədəbiyyatında, hətta ölkəmizin ictimai-siyasi həyatında rolu tanınmazdı. Görkəmli ədib 1933-cü ildə Bakıda vəfat eləyib və məzarı 1-ci Fəxri xiyabandadır. Şuşada yaşadığı müddətcə bədnam qonşularımızın təzyiqlərinə məruz qalan Əbdürrəhim bəyin ruhu bugün şad ola bilər. Çünki onun ana vətəni Şuşa artıq azaddır. Artıq orada erməni xislətinin ayrılmaz hissəsi olan fitnəkarlıq olmayacaq. Azərbaycan xalqının rifahını, mədəniyyətimizin inkişafını bütöv bir ömrünün mənasına çevirmiş Əbdürrəhim bəy Haqverdiyevin mənəvi irsinin qorunması və onun daha dərindən tədqiq edilməsi bizim borcumuzdur.